kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Wagner muzlu qruplaşmasının lideri Yevgeni Prigojinin təyyarənin qəzaya uğraması dünya gündəmini qorumaqda davam edir. Bir qaz xarici mənbəyə istinadən xəbər verir ki, Wagner'e yaxın mənbələr təyyarənin bilərəkdən vurulması ilə bağlı iddialar səsləndirildiyi halda maraqlı bir məqam ön plana çıxıb. Qəzada həlak olan Stuartçı Kristina Raspova'nın qohumu açıqlama verib. Həyatını itirənlər arasında olan Stuartçı son uçuşdan əvvəl yaxınlarına zəng edərək təyyarədə təcili təmir işləri aparıldığını bildirib. Kristina təmir başa çatdıqdan sonra Moskovaya uçacağını deyib.